UNEP-in təşkilatçılığı ilə iqtisadiyyat və idarə etmə sahəsində tədqiqatçıların 4-cü beynəlxalq elmi konferans keçirilir. Tələbə sahibkarlığı, ali təhsildə rəqəmsal bacarıqlar, enerji amili və davamlı iqtisadi inkişaf, pandemiyanın sosial-iqtisadi təsirləri, süni intellekt və iqtisadiyyatda təsirləri kimi mövzular müzakirə edilir. Konferansda yüzlərlə tədqiqat işinin hazırlandığı vurgulanıb. İşğaldan azad olunan bölgələrin iqtisadi potensialı ilə bağlı seçilmiş tədqiqat işlərindən ibarət Qarabağda biznes mühiti və kiçik və orta biznesin inkişafı, Qarabağ və Şərqi Zəngəzurun iqtisadi inkişafında investisiyaların rolu və Qarabağ və Şərqi Zəngəzurun iqtisadi potensialının qiymətləndirilməsi adlı 3 kitabın nəşr olunduğu vurgulanıb. İyunun 26-sına dək davam edəcək konferansda müxtəlif ölkələrdən 50-yə yaxın mütəxəssis təmsil olunur. Konferansa dünyanın 27 ölkəsindən 600-dən çox elmi iştiraklı olmuşdur. Ve konferansın elmi komitesi tarafından 60% elmi işe rədd verilerek en keyfiyyatlı ve en akademik məqaleler seçilmiştir. Konferansda eyni zamanda 13 müxtəlif mövzularda workshoplar təşkil olunacaqdır. Bu workshoplarda beynəlxalq ekspertler, dünya nüfuzlu universitetlerin profesörleri ve Azerbaycan'da aidiyyatlı mövzular üzere mütəxəssislər iştirak edəcəkdir.